Natiq Əliyev adlı Bakı sakini həyat yoldaşı ilə birlikdə Nazir Əbülfəz Qarayevin Ramanada savxoz deyilən ərazidə 8 hektar ərazisi olan bağ evinin həyətində toyuq fermasında işləyib. Nazir bu adama həyat yoldaşı ilə birlikdə ayda 600 manat maaş da söz verib. Natiq Əliyevin iddia etdiyinə görə Əbülfəz Qarayevin bağ evində işlər müdiri ştatda var və bu da təbii görükməlidir. 8 hektar babat ərazidir və burada işlər müdiri də olmasa gərək kolxoz sədri kimi bir ştat olaydı və göründüyü kimi elə həm də var. Nuşirəvan adlı bu işlər müdiri isə əslən erməniymiş. Ola bilər, yəni Azərbaycan vətəndaşıdırsa işlədiyi yerdə işləyə bilər, hətta nazirin bağ evi kimi özəl bir müəssisədə də işləyə bilər. Əmması budur ki, şübhəsiz nazir öz evində, bağ evində və varsa o biri evlərində də işlətdiyi adamların maaşını nazirliyin ştatına doldurmaqla yazır. Ola bilməz ki, öz cibindən, biznesindən kəsib versin. Necə ki, Naxçıvandakı korpus komandiri Kərəm Mustafayevin qardaşı da belə eləyir, əskərləri özünün tikinti işlərində fəhlə kimi işlədir, həm öz gəlirlərinə qənaət edir, həm də dövlətin əskərlərini bekar qoymur. Məşğulluq olmalıdır, yoxsa əskərlər tanrılarına təpi atarlar, işsizlik baş alıb gedər və bir də gördün erməni gəlib Naxçıvanı da başına götürdü. Əbülfəz Qarayevin bağ evinin həyətindəki firmanın işçisi olan Natiq Əliyev də deyir ki, Nuşirəvan adlı bu işlər müdiri bizə işkəncə verir, göz verib işıq vermir, bu azmış kimi nazir işçilər üçün söz verdiyi maaşın əvəzinə də elə söz verir. Maaş isə yoxdur. Orada bağban 800 manat, firma işçiləri isə 600 manat maaş almalıdırlar, amma ala bilmirlər, çünki maaşları ya Əbülfəz Qarayev vermir, ya da Nuşirəvan söhbətin dalından deyir. Bilmədiyim bir-iki məsələ də var. Bunlardan biri də odur ki, Nuşirəvan Əbülfəz Qarayevin yalnız Ramanadakı kolxoz həyətinin işlər müdiridir, yoxsa bütün şəxsi təsərrüfatının? Axı, nazirin təsərrüfat vahidi yalnız bu 8 hektarlıq bağ evindən ibarət deyil. İşçilərin dediyinə görə onun Sabirabadda və Biləsuvarda da yüzlərlə hektar torpaqları var. Ramanadakı təsərrüfatında hətta Avstraliya keçilərinin bəslənməsi üçün ayrıca bir keçi firması da var nazirimizin. Axı, Avstraliya keçiləri gündə 8-10 litr süd verir. Nazirin bu bağ təsərrüfatında Əncir bağı da var. Əncirin kilosunu 5-6 manata satdıran nazir onu yığanlara hər kilosu üçün 25 qəpik də pul ödüyür ki, gözləri qalmasın. Ola bilərmi ki, nazir də bədnəzərdən qorxub, bağdakı və ya küdürdəki təsərrüfatlarının hər yerindən Baba Rzayev kimi atnalı və ya gözmuncuğu assın? Ola bilər. Əgər belə etməsə, onun inək firmasının da nəzər kəsərdi. Çünki inək saxlayanların da maaşını vermiş. Bu qədər gözü qalan adamın nəzərini kəsmək üçün mütləq məfhum atributlarından yararlanmaq gərəkdir. Əlavə olaraq, Ramanada daha iki bağı var, Şəkidə atçılıq firması var, başqa yerlərdə də başqa mədəni işləkləri var, çünki mədəniyyət naziridir. Buna görə də dünyanın mədəni ölkələri ilə də işgüzar əlaqələri var. Bu sıradan Mədəniyyət Naziri Əbülfəz Qarayev dünyanın mədəni və kübar sayılan xalqlarından biri olan fransızlarla ortaq biznes qurub. Onun Fransanın Damman qardaşları şirkəti ilə ortaqlığı var. Hətta evində içdiyi çay da həmin brenddəndir və stəkan nəlbəkisinə qədər Damman brendi ilə etiketlənib. Mən əlbəttə düşünürəm ki, əgər nazir bağında işlətdiyi fəhliyə olan 5250 manat borcunu verməsə, həmin bu fransız şirkətinə məktub yazım ki, ortağınızın belə qaba və mədəniyyətsiz əməllərinə görə siz də məsuliyyət daşıyırsınız. Natiq Əliyevə isə tələsməməyi məsləhət görürəm. Qoy Əbülfəz Qarayev sizə çatacaq həmin o 5250 manat borcunu verməsin, mən onun fransız ortaqlarından 5250 avro qoparıb sizə çatdıracağım. Üstəlik, işi asanlaşdıran detallardan biri də budur ki, həmin Damman şirkətinin əsas ofisi də elə Strasburgdadır. Mənim oturduğum yerdən piyada 6 dəqiqəlik, maşınla isə 8 dəqiqəlik məsafədə yerləşir və mən də piyada gedib Natiq Əliyevin adından
ərz eləyərəm. Amma həm də mədəniyyət naziri nədən qazana bilir, bunu anlamaqda çətinlik çəkirəm. Yəni, nə edir ki, muzeylərdən kəsirmi, kitabxanalardan kəsirmi, hər halda kəsdiyi bir şeylər olmasa kəsib yığa bilməzdi. Natiq Əliyevi isə bağ təsərrüfatındakı toyuq fermasında işlədiyi zaman gürzə çalıb gedib öz başına çarə qılsın, müalicəsinə də bircə qəpik verməyiblər, üstəlik düşünüblər ki, əgər toyuq fermasında işləyən bir adamı gürzə vurursa, deməli, problemli adamdır. Bu adamı buradan rədd etsək, onunla ədavəti olan gürzə də çıxıb gedər. Buna görə də adam müalicə aldığı zaman onu işdən kənara atıblar ki, bu da mədəniyyət nazirinin gerçək mədəniyyət sahibi olduğunu təsdiq edən tutarlı dəlillərdən biridir. Mədəniyyət nazirinin mədəniyyəti o qədər püskürüb ki, Natiq Əliyevin 25 ildən sonra tapdığı bu körpə uşağın az qalma ehtimalını da nəzərə ala bilməyib, axı onun bağ evi dövlət təsərrüfatı deyil, əməyin mühafizəsi, sosial sığorta və ya əmək məcəlləsinin hər hansı bəndləri onun şəxsi təsərrüfatında işləyənlərə şamil edilə bilməz. Nazir dövlət deyil ki, dövlət məmurudur və salam. Yeri gəlmişkən, mədəniyyət nazirimizin diqqətinə çatdırmaq istəyirəm ki, onun öz şəxsi təsərrüfatının işlər müdiri təyin etdiyi Nuşirəvan adlı kadrda imkanı daxilində xırda korrupsiyalara yol verir və bu, əlbəttə, çox yaxşıdır. Bu qədər korrupsiyonerin arasında özünü təmiz aparmaq adətlərə uyğun olmazdı. Nuşirəvan bəy də xırda korrupsiya elementi kimi nazirin 2500-3000 dollara olan keçilərini 300 manata satır. İnanıram ki, cənab nazirin bundan xəbəri yoxdur. Xəbəri olsa, sevinərdi ki, təyin etdiyi kadr tam yerinə düşüb. Elə belə sən de görüm o vaxtı, səndən mən nə götdüm, neçə götdüm. Ya mən əmin olsun ki, mən burada nə vermişəm, ha? Mən deyim, bir erkək, iki ana, bir dənə də bala. O ceyran oxşuydu, yanında dedim, bu şeydir. Düzdür. Erkək bir dənə idi. Erkək bir dənə, iki dənə ana, birinci qarnı doğacaq da. Yox. Ona da əldi. Əldi, bala hamısı baydı. Biri, yəni ikisi gəldi, nəçə 4-5 aya doğdular da. Yəni ikisi də birinci qarnı doğdu. Prosti... Hə, götürmüşdü də, şey bəhər götürmüş. Bir dənə də o balaca ceyran oxşuydu, qarışım şey yandadır. Hələ elə onu da bəhər bax. 4 dənəsinə, deməli 3-4 dənəsinə 1200 manat verdim. Yadına düşdü. Elə... Mən inanmıram ki, həmin o Nuşirəvan erməni olduğu üçün, əgər həqiqətən də ermənidirsə, işçilərin maaşını kəsmiş olsun, sadəcə olaraq özünü dövlət məmuru sayır. Axı, Mədəniyyət Nazirinin ştatında işləyir. Buna görə də ənənələrə sadiq qalaraq 100%-lik korrupsiya edir.